Oktyabrın 7-sində Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Aqil Məhərəmovun vaxtından əvvəl cəzadan azad olunması ilə bağlı Xəzər rayon məhkəməsinin qərarından verilmiş apellyasiya şikayətinə baxılıb. Yəni məhkəmə bizi təəccübləndirmədi. Nəticə gözlənilən kim oldu? Yəni təmin eləmədi. Bununla bağlı qərar rəsmi təqdim olunan andan və ya elektron kabinetə yerləşdiyi andan Ali Məhkəməyə şikayət verəcək. Əsas nə gətirdilər? Əsas pendensiyar müəssisənin, yəni cəza çəkmə müəssisəsinin mülahisələrinə əsas götürülürlər. Orada mülahisələr də tam absurd əsaslar üzərinə qurulub. Əməyə münasibəti mənfidir. Yatma-durma qaydalarını pozub. Bir də ki, bir-iki dəfə insan məsuliyyətinə cəlb olunub. Hansı ki, insan məsuliyyətinə cəlb olunma ilə bağlı məsələlərdə də müddət tamam keçib də. Yəni, cəza vermə müddəti və onun hüquqi nəticələri üçün müəyyən olunan müddət keçib və ona əsas götürdülər. Hansı ki, daxili qanunvericilikdə cəza çəkmə müəssisəsinin mülahisəsindən asıllıq deyilən bir şey yoxdur. Məhkəmə müstəqil olaraq cəza çəkmə şəxsin şəxsiyyətini, ailə vəziyyətini, onun cinayət tarixçəsinin olub-olmamasını, kriminogen durumunu nəzərə alaraq ərzənin təmin edilib edilməmə məsələsini həll etməli idi. Amma çox təəssüflər olsun ki, bu kateqoriyalı işlərdə ümumiyyətlə təmin edilməsini gözləmək belə sadəlövlük olardı. Yəni, həmin əhval-ruhiyyə ilə də məhkəməyə gəlmişdim və məhkəmə nəticədə təmin eləmədi. Hakim Qədim Babayevin sədirliyi ilə keçirilən prosesdə şikayət təmin olunmayıb. Vəkil Aqil Layıç bu qərardan Ali Məhkəməyə şikayət veriləcəyini bildirib. Aqil Məhrəmli məhkəmədə iştirak etmədi. Özü məhkəməyə ərizə ünvanlayıb ki, mənim iştirakım olmadan vəkilin iştirakını kifayət etməklə işə baxasınız. 2022-ci ildə 25 mayda onun cəzası 4 ili tamam olur. Bununla bağlı tədbirlər oldu ki, yəni görüləcək yeganə tədbir bu idi. Hansı ki, biz alternativ seçim qoymuşduq, vaxtından şərt olaraq azad edilmə və yaxud da alternativ cəza, yəni məntəqə tipli də cəza seçilməsi üçün məhkəməyə müraciət etmişdik. Bu tip məsələlərdə də şəxs müraciət etdikdən ancaq və ancaq 6 ay sonra yenidən həmin əsaslar üzrə müraciət edə bilər. Şəxsin də 5-6 ay cəzasının qaldığını nəzərə alaraq ancaq və ancaq əlimizdə olan resurs bu qərardan apellyasiya qərarını aldığı andan Ali Məhkəməyə şikayət verməkdir. Türkan Bəşir, Amerikanın səsi üçün.